Elon Musk'ın həm təsisçisi olduğu OpenAI şirkəti mətn təlimatları ilə çox real və kreativ videolar yarada bilən yeni süni intellekt modeli Sora təqdim etdi. Sora 60 saniyəyə qədər mətn əmrlərini başa düşməklə yüksək səviyyəli video və şəkillər yarada bilir. Sora tərəfindən hazırlanan video görüntülərdə birdən çox personaj görünə bilər. O həmçinin istehsal etdiyi şəkillərdə istədiyiniz səhnə və ya mövzu haqqında dəqiq detallardan istifadə edir. Bundan başqa o canlı emosiyaları ifadə edə bilən maraqlı personajlar yarada bilmə gücünə də malikdir. Təbii ki, bütün bunlar yaradıcı sahədə çalışan şəxslər biraz qorxuya salıb desək yanılmarıq. Çünki onlar hesab edirlər ki, bir müddətdən sonra artıq rejissor, aktyor və bu istiqamətdə olan digər incəsənət sahələrinin dəyəri olmayacaq. Hətta blogerlər bilə bu proqramı özləri üçün həyəcan siqnalı hesab edirlər. Bəs görəsən, doğrudan da sonra bir təhdid ola bilərmi? Mövzu ilə bağlı araşdırmalar göstərir ki, proqram nə qədər də canlı video məzmun yaratmağa çalışsa da, bəzi məqamlarda boşluqlara da yer verir. Məsələn, Tokyo küçələrində gezən qızın ayaq hissəsinə diqqət yetirdikdə, yeriyən zaman sanki havadaymış kimi təsvir bağışlayır. Bu cür oxşar yanlışlıqlar digər videolarda da özünü göstərir. Gələcək üçün bu detallar aradan qalxar ya yox, onu deyə bilmərəm, amma bildiyim bir məsələ var. Təsəvvür edin ki, kimlərinsə saatlarca, günlərcə əziyyət çəkib hazırladığı videonu cəmi bir toxunuşla hazırlaya bilirsiniz. Məncə, məsələyə bu çərçivədən baxanda qulağa heç də pis gəlmir. Qısacası, zamanın tələbinə uyğunlaşmaqla yeni idealar axtarışına çıxsaq, hətta bizim üçün təhdid hesab edilən proqramla belə yaxşı işlər görə bilərik.